Aziz tələbələr, dəyərli ADO TV izləyiciləri, hər birinizi salamlayıram. Mən İctimai İlimlər və Multikulturalizm Kafedrasının dosenti Elgün Aslanov. Biz bu günləri sizə Azərbaycan Respublikasının Konstitusiyası və Hüququn Əsasları fənnindən proqram üzrə sadəcə 3-cü mövzumuz olan Azərbaycan Dövlətinin Konstitusiya Quruluşunun Əsasları adlı mövzu ilə bağlı mühazirə söyləyəcəyik. Və mövzumuz bütövlükcə plan 4 sualdan ibarətdir. Azərbaycan dövləti demokratik hüquq dövlət kimi və unitar dövlət kimi, həmçinin qanunverici hakimiyyət orqanı, 3-cü planımız 3-cü sual icra hakimiyyət orqanları və 4-cü sual məhkəmə hakimiyyəti orqanları haqqında danışacaq. Mən ilk növbədə mövzumuzun adı ilə bağlı olaraq Azərbaycan dövlətinin konstitusiya quruluşunun əsasları ilə bağlı o mövzunun adına toxunmaq istərdim. Burada göründüyü kimi əsas məsələ Azərbaycan Respublikasının Konstitusiyasında əks olunan konstitusiya quruluşunun əsaslarıdır. Və bütövlükdə konstitusiya quruluşu dedikdə biz elə bir təsisat başa düşürük ki, burada dövlətin ali məqsədi, əsas məqsədi məhz xalqa xidmət etmək, xalqın hüquq və mənafələrlə bağlı olan məsələləri həyata keçirməkdir. Ümumiyyətlə, bildiyimiz kimi Azərbaycan Respublikasının Konstitusiyasının əsas müddəaları məhz Azərbaycan xalqının və eyni zamanda onların hüquq və mənafələrlə bağlı olan məsələlər əks olunmuşdur. Və bütövlükdə birinci bölmə, bildiyimiz kimi konstitusiyamız 5 bölmədən ibarətdir. Birinci bölmə 23 ümumi müddəalar adlanan 23 maddə məhz belə deyək, birbaşa xalqın iradəsi əsasında həll olunan və xalqın hüquq və mənafələrlə bağlı olan məsələlərə həsr olunmuşdur. Və bütövlükdə biz o maddələrə nəzər salsaq, məsələn, xalqla bağlı dedik ki, 23 maddə nəzərdə tutulubdur. Elə birinci maddəyə nəzər salsaq, hakimiyyətin mənbəyi, eyni zamanda ikinci maddədə xalqın suverenliyi və digər maddələr var ki, bunlar haqqında biz sizə əziz izləyicilərimizə məlumat verəcəyik. Və bütövlükdə hakimiyyətin mənbəyinə biz nəzər salsaq, birinci maddədə göstərdiyi kimi, Azərbaycan dövlətində hakimiyyətin yeganə mənbəyi Azərbaycan xalqıdır. Məhz bu xalqın hakimiyyətin yeganə mənbəyi olması bu dövlətin öz xalqına verdiyi ən böyük dəyər hesab olunur. Və bütövlükdə biz xalq dedikdə nə başa düşürük? Azərbaycan xalqı dedikdə təbii ki, biz yalnız Azərbaycan Respublikası arasında yox, həmçində ondan kənarda yaşayan, amma Azərbaycan dövlətinə və onun qanunlarına tabi sayılan Azərbaycan Respublikasının vətəndaşları nəzərdə tuturuq. Və konstitusiya quruluşun əsasında qeyd etdiyimiz kimi xalq və onun hüquq və mənafələri durur ki, bu baxımdan xalqın suverenliyi maddəsində nəzər salsaq, orada göstərilir ki, sərbəst və müstəqil şəkildə öz müqəddəratını həll etmək və idarə etmə forması müəyyən etmək xalqın suveren hüququdur. Yəni, bu maddədən də göründüyü kimi konstitusiyanın əsasında, yəni konstitusiya quruluşun əsasında xalq və onun mənafeyi, xalqın iradəsi, yəni xalqın öz hüquq və mənafeylərlə olan məsələlər, bağlı olan məsələlərini birbaşa həll etməkdə səlahiyyətə malik olması öz əksini tapmışdır. Və dövlət və xalq prinsipindən biz nəzər salsaq, bunların ümumi əlaqələrindən danışarkən, xalq dövlətdə, dövlətin siyasi həyatında necə təmsil olunur? Məhz suverenlik hüququndan, xalqın suverenliyindən biz danışarkən, orada göstərildiyi kimi, Azərbaycan xalqı öz suverenlik hüququnu iki formada həyata keçirir. Bu birbaşa, bir də bilavasitə. Birbaşa hüquqlarını o referendumlarda iştirak etmək vasitəsilə həyata keçirir ki, yəni birbaşa gedir, burada öz hüquq və mənafələrlə bağlı olan məsələləri özü həll edir. İkinci halda isə bilavasitə həyata keçirir ki, bilavasitə deyəndə burada elə göründüyü kimi, hər hansısa bir belə deyək də subyektlər vasitəsilə həyata keçirir ki, burada da nəzərdə tutulur xalqın seçdiyi səlahiyyətli nümayəndələr. İndi biz irəlidən saatlarımızda sizə məlumat verəcək xalqın adından danışma hüququna malik olan subyektlər kimlərdir? Məhz xalq öz suveren hüququnu öz seçdiyi nümayəndələr vasitəsilə həyata keçirir. Yəni bunlar belə deyək də, yəni Azərbaycan Respublikasının prezidenti, Milli Məclisin deputatları və bələdiyyələrin üzvləridir ki, bunlar birbaşa xalq tərəfindən seçilir və onlar birbaşa mandatı xalqdan alırlar ki, bu da xalqın suveren hüquqlarının həyata keçirilməsi hesab olunur. Və dövlət və xalq haqqında biz danışarkən, təbii ki, xalqın adından danışma hüququna malik olan subyektləri qeyd etdik ki, yalnız xalqın adını seçdiyi səlahiyyətli nümayəndələr xalqın adından danışa bilər, xalqı təmsil edə bilər, xalqın
adından müraciət edilə bilər. Məsələn, burada ayrı-ayrı subyektlər, tutaq ki, hər hansı bir daxili işlər naziri olsun, xarici işlər naziri olsun və yaxud da ki, digər bir sahədə işləyən şəxslər var ki, bunlar xarici ölkələrdə Azərbaycan xalqının adından, ümumiyyətlə nəinki xaricdə, bütün ölkə həyatında xalqın adından danışmaq səlahiyyətinə malik deyirlər. Onlar yalnız öz səlahiyyətlərlə bağlı olan məsələlərlə bağlı fikirlər söyləyə bilərlər. Amma Azərbaycan Respublikasının prezidentidir, Milli Məclisin deputatlarıdır və bələdiyyənin üzvləri ki, bunları xalqın təmsil etmək, xalqın adından müraciət etmək və xalqın adından danışmaq hüququna malikdir. Və birinci bölmədə konstitusiya quruluşun əsaslarını əks etdirən maddələrdən də biri hakimiyyətin mənimsənilməsinə yol verilməməsi məsələsidir ki, bu nə deməkdir? Yəni, xalqa qarşı, ümumiyyətlə, ən böyük cinayət o cinayət hesab olunur ki, o xalqa qarşıdır. Yəni, xalqa qarşı cinayət, belə deyək, hakimiyyətin mənimsənilməsi xalqa qarşı ən ağır cinayət hesab olunur. Və qeyd olunduğu kimi, Azərbaycan xalqının hər hansı bir hissəsi, sosial qrup, təşkilat və heç bir şəxs öz səlahiyyətlərini həyata keçirərkən hakimiyyəti mənimsəyə bilməz. Və hakimiyyətin mənimsənilməsi xalqa qarşı ən ağır cinayət hesab olunur. Və dövlətin qeyd etdiyimiz kimi, yəni konstitusiya hüququnda əsas məsələlərdən biri dövlətin xalqa olan diqqət və qayğısıdır. Çünki həmin dövləti formalaşdıran məhz xalqın iradəsi əsasında formalaşan dövlət quruluşudur. Və bu baxımdan biz 12-ci məddədə dövlətin ali məqsədi haqqında danışarkən qeyd olunur ki, dövlətin ali məqsədi təbii ki, vətəndaşların hüquq və azadlıqlarının və onların layiqli həyat səviyyəsinin təmin edilməsi məsələsi. Həmçinin 17-ci maddədə iqtisadi inkişaf və dövlət maddəsində göstərilir ki, iqtisadi inkişaf demək müxtəlif mülkiyyət növlərinə əsaslanaraq xalqın rifahının yüksəldilməsinə xidmət edir. Mən qısaca mövzunun adı ilə bağlı bir giriş vermək istədim. İndi isə biz planımız üzrə ayrı-ayrı planlı sualları üzrə müzakirəmizi davam etdirəm və birinci sualımız Azərbaycan dövləti demokratik, hüquqi, dünyəvi, unitar dövlət kimi adlanır və konstitusiyamızın 7-ci maddəsində göstərilir ki, Azərbaycan dövləti demokratik, hüquqi, dünyəvi və unitar respublikadır. Demək, demokratik dövlət dedikdə nə nəzərdə tutulur? Demokratik dövlət o dövlət formasıdır ki, burada belə deyək də, yəni sırf xalqın iradəsi əsasında xalqın hüquq və mənafələrlə bağlı olan məsələlər, yəni xalqın seçdiyi səlahiyyətli nümayəndələr, həmin o elə bir dövlət təsisatı formasıdır ki, o mandatı birbaşa olaraq xalqdan alır. Və bütövlükdə demokratiya sözün hərfi mənası demos və kratos sözlərinin birləşməsindən Yunan sözüdür və xalq hakimiyyəti adlanır. Və Azərbaycanın demokratik dövlət olduğunu göstərən bir çox faktlar biz deyə bilərik ki, hansı ki, az öncə biz qeyd elədik, Azərbaycanda hakimiyyətin yeganə mənbəyinin Azərbaycan xalqı olması ilə birinci fəslin birinci maddəsi məhz Azərbaycanın demokratik bir dövlət olduğunu göstərən əsas faktorlardan biri hesab olunur. İkincisi, biz dediyimiz kimi xalqın suverenliyi, yəni sərbəst və müstəqil şəkildə xalq öz idarə etmə forması müəyyən edilməsi və öz belə deyək də, hüquq və mənafələrlə bağlı olan məsələlərin özü həll etməsi onu demokratik dövlət təsisatına malik olduğunu göstərən amillərdən biridir. Həmçinin konstitusiyamızın 55-ci maddəsində dövlətin idarə olunmasında yalnız Azərbaycan Respublikası vətəndaşlarının təmsil olunması, dövlətin ictimai və siyasi həyatında Azərbaycan Respublikası vətəndaşlarının təmsil olunması, həmçinin 3-cü maddədə referendumla bağlı olan məsələlərdə də göstərdiyi kimi, yəni əsas məsələlərin, xalqın və mənafələrin bağlı olan məsələlərin xalqın iradəsi əsasında həll edilməsi məsələsi onun demokratik dövlət təsisatı olduğunu göstərən əsas amillərdən biridir. Bəs hüquqi dövlət nədir? Hüquqi dövlət dedikdə biz nə nəzərdə tuturuq? Belə, hüquqi dövlət odur ki, belə deyək də, yəni dövlət idarə olunarkən təbii ki, hər hansı bir qanunverici sistemin əsaslanır. Məsələn, Azərbaycan Respublikasının qanunverici sisteminin əsasını təbii ki, Azərbaycan Respublikasının konstitusiyası təşkil edir. Belə, Loridirdə desə, qanun şahdır, ya şah qanundur. Təbii ki, hüquqi dövlətlərdə qanun şahdır. Elə 7-ci maddənin 2-ci bəndində göstərdiyi kimi, Azərbaycan dövlətində dövlət hakimiyyəti daxili məsələlərdə hüquqla məhdudlaşır, amma xarici məsələlərdə isə yalnız Azərbaycan Respublikasının tərəfdə çıxdığı beynəlxalq müqavilələrdən irəli gələn müddalarla məhdudlaşır. Yəni, hüquqi dövlət dedikdə biz təbii ki, hər hansı bir hüquqi qanunverici sisteminə əsaslanan
dövlət formasından danışırıq. Və dünyəvi dövlət forması dedikdə biz nə nəzərdə tuturuq? Dünyəvilik dedikdə burada bütövlükdə din və dövlət münasibətləri nəzərdə tutulur. Və dünyəvi dövlət forması odur ki, din dövlətdən ayrıdır. Yəni dövlət öz funksiyalarını həyata keçirərkən dini amillər yox, dünyəvi dəyərləri əsas olaraq göstərilir. Və Konstitusiyamızın 18-ci maddəsində din və dövlət maddəsində göstərdiyi kimi bütün dinlər Azərbaycanda qanun qarşısında bərabərdir. Yəni hüquqi dünyəvi dövlət formasında dövlətin hər hansı bir rəsmi dini yoxdur. Məsələn, bizdə əhalinin mütləq əksəriyyəti İslam dininə, yəni əhalinin çox faizi müsəlman olmasa baxmayaraq bizdə rəsmi dövlət dini, yəni İslam dini rəsmi dövlət dini deyil. Yəni qeyd etdiyimiz kimi dünyəvilik prinsipinin əsas özəlliklərindən biri də ondan ibarətdir ki, yəni bütün dinlər qanun qarşısında bərabərdir. Yəni hər hansı bir din xadimi siyasi bir vəzifə, qanunvericilik, icra və məhkəmə hakimiyyət orqanlarında vəzifə tutmaq iddiasında olarsa, o hər hansı bir din xadimi kimi yox, təbii ki, yalnız Azərbaycan Respublikasının vətəndaşı olaraq orada iştirak edilə bilər, yəni təmsil oluna bilər. Çünki Azərbaycan Respublikasının qanunlarına görə din xadimlərinin dövlətin belə deyək də siyasi həyatında hər hansı bir təyinatlı və seçkili vəzifə tuta bilməz. Amma burada bir məsələni də təbii ki, qeyd etmək lazımdır ki, burada dünyəvi dövlət dedikdə o nəzərdə tutulmur ki, məsələn, tamamən dövlət dini dəyərləri kənara qoyur və istənilən belə deyək də dinlərin və dini cərəyanların yayılması və təbliği azaddır anlamına gəlmir. Elə 18-ci maddənin 2-ci bəndində göstərdiyi kimi, yəni belə deyək də insan ləyaqətini alçaldan, insan pərvərliyi prinsipinə zidd olan dinlərin və dini cərəyanların yayılması və təbliği qadağandır. Yəni təbii ki, dövlət dünyəvi dövlət olmasa baxmaraq, dövlət bu dini belə deyək də bu ayinlərin və dini mərasimlərin bütövlükdə dinlə bağlı olan məsələləri təbii ki, nəzərdə saxlayır. Və unitar dövlət forması nədir? Biz deyirik ki, Azərbaycan dövləti demokratik, hüquqi, dünyəvi və unitar respublikadır. Unitar dövlət forması ümumiyyətlə dövlətlər inzibati ərazi quruluşuna görə dövlətin formaları var. Bir də idarə etmə formasına görə dövlətin formaları var. Yəni unitar respublika olması Azərbaycanın inzibati ərazi quruluşuna görə dövlət formasıdır. Yəni inzibati ərazi quruluşuna görə bütövlükdə dövlətlər unitar dövlət forması, federativ dövlət forması, bir də konfederativ dövlət formaları vardır ki, Azərbaycan dövləti inzibati ərazi quruluşu baxımından unitar respublikadır. Unitar sözün hərfi mənası vahid deməkdir. Yəni vahid bir mərkəzdən idarə olunan dövlət formasına unitar dövlət forması deyilir. Yəni unitar dövlət formalarında mərkəzdən, yəni qəbul olunmuş bütün normativ hüquqi aktlar bütün ölkə ərazisində məcburidir. Yəni belə deyək də, yəni bir ölkə, məsələn, federativ tipli dövlətlərdə belə bir formadır ki, elə bir dövlət daxilində xırda dövlətlər formalaşır. Onların özlərinin qanunverici sistemi, özlərinin büdcəsi, müəyyən məbləğdə büdcəsi mövcud olur. Amma unitar respublika tipli formalarında yalnız ölkə bütün ərazisi vahid bir mərkəzdən idarə olunan dövlət formasıdır. Və unitar respublikalar özləri sadə unitar respublikalar və mürəkkəb unitar respublikalar olmaqla da həmçinin iki yerə ayrılır və sadə unitar respublikalarda belə deyək də tam vahid bir mərkəzləşdirilmiş dövlət olur. Yəni bütün belə deyək də o muxtariyyət, ərazi vahidləri olmur. Amma mürəkkəb unitar respublika formasında məsələn bizdə Naxçıvan Muxtar Respublikası o siyasi məsələlərlə bağlı olan məsələdir təbii ki, bu Azərbaycandan ayrı düşüb. Amma bütövlükdə Naxçıvan Muxtar Respublikasının ayrı muxtar respublika olması onun unitar, Azərbaycan Respublikası unitar respublika olmasına belə deyək xələ gətirmir. Və biz əsas belə deyək də ikinci planımızda qanunvericilik hakimiyyətinin həyata keçirilməsi Azərbaycanda bütövlükdə dövlət hakimiyyətlərinin həyata keçirilməsi qanunvericilik icra və məhkəmə hakimiyyəti haqqında sizə məlumat vermək istərdi. Dövlətdə bu hakimiyyət orqanları haqqında danışmazdan əvvəl bunların biraz tarixinə nəzər salmaq vacib hesab edirəm. Çünki bütün tarixi dövrlərdə
təbii ki, qanunverici, icra və məhkəmə hakimiyyəti belə deyək, müstəqil bir dövlət hakimiyyəti olaraq olmamışdır. Yəni, tam məsələn, qədim Yunan filosofu Aristotel həmişə belə hesab edir ki, yəni, eyni bir adamın əlində həm eyni bir adam kimisə hər hansı bir cinayətdə ittiham etsin, həm ona haqqında qərar versin, həm o qərarı icra etsin. Təbii ki, bunu ədalətli hesab etmək olmazdır. Eyni zamanda sonraki dövrlərdə İngiliz maarifçilərindən, həmçinin Fransız maarifçilərindən Jean-Jacques Rousseau, Montesquieu, John Locke, John Lilberin və digərləri belə hesab edirdi ki, yəni elə bir hakimiyyət orqanı formalaşmalıdır ki, onlar öz sələtləri çərçivəsində müstəqil olsunlar, amma eyni zamanda biri digərinə nəzarət edə bilsin. Və bu baxımdan da təbii ki, ən demokratik bir dövlət idarə etmə forması olan təbii ki, hakimiyyətin bölünməsi prinsipinin əsas götürülməsi daha düzgün hesab olunur. Və Azərbaycan Respublikasında demokratik bir müstəqil dövlət olaraq öz konstitusiyasında hakimiyyətin bölünməsi prinsipinə əsaslanıbdır. Və bu baxımdan Azərbaycanda 3 hakimiyyət orqanı var. Qanunverici hakimiyyət, icra hakimiyyəti və təbii ki, məhkəmə hakimiyyəti. Və konstitusiyamızın 7-ci maddəsinin demək 2-ci bəndində göstərildiyi kimi, yəni bu hakimiyyət orqanları qeyd etdiyi kimi Azərbaycan qanunverici hakimiyyəti həyata keçirir Azərbaycan Milli Məclisi, icra hakimiyyətini həyata keçirir Azərbaycan Respublikasının prezidenti və məhkəmə hakimiyyətini isə digər məhkəmə hakimiyyəti orqanları həyata keçirirlər. Və konstitusiyamızın 7-ci maddəsində göstərdiyi kimi qanunvericilik, icra və məhkəmə hakimiyyəti orqanları öz səlahiyyətləri çərçivəsində müstəqildirlər. Yəni biri digərinə konkret tapşırıqlar və göstərişlər verə bilməz. Amma bununla belə onlar təbii ki, qarşılıqlı şəkildə fəaliyyət göstərirlər. Və mən istərdim qanunverici hakimiyyəti olan Milli Məclis haqqında danışım və qanunverici hakimiyyətin Azərbaycanda respublikasında qeyd etdiyimiz kimi Azərbaycan Respublikası Milli Məclisi həyata keçirir və bu Milli Məclis sözünün etimologiyası ilə bağlı mən qısa tarixə nəzər salmaq istərdim. Ümumiyyətlə, müxtəlif ölkələrdə qanunverici hakimiyyəti müxtəlif cür adlanır. Məsələn, Azərbaycan Respublikasında bildiyimiz kimi Azərbaycan Milli Məclisidir, Almaniyada, məsələn, Bundestagdır, İspaniyada Korteslərdir, məsələn, İngiltərdə parlamentdir, Rusiyada durmadır və bütövlükdə bütün bunların kökündə isə parlament sözüdür. Yəni, parlamentarizmin vətəni dünyada Böyük Britaniya hesab olunur və parlament sözünün mənşəyi fransız sözündən olmasına baxmayaraq, parler sözündən götürülüb, İngilisindən speak anlamına, yəni danışmaq anlamına gəlir və 1265-ci ildə maraq üçün qeyd edirəm ki, ilk dəfə məhz Böyük Britaniyada parlament açılmışdır və Azərbaycanda isə qeyd etdiyimiz kimi bu qanunverici hakimiyyətini həyata keçirir Azərbaycan Respublikasının Milli Məclisi və Milli Məclis özü bütövlükdə 125 deputatdan ibarətdir. Bəs deputat sözü nə deməkdir? Deputat sözü etimologiyası serb sözü olub, deputi sözündən götürülüb, mənası elçi deməkdir. Demək, artıq biz konstitusiyamızın 2-ci maddəsini qeyd etdiyimiz xalqın suverenliyi maddəsindən danışanda dedi ki, xalq öz suveren hüquqlarını bilavasitə həyata keçir və bilavasitə xalqın suveren hüquqlarını həyata keçirən subyektlərdən biri də məhz Azərbaycan Respublikası Milli Məclisinin deputatlarıdır ki, onlar Azərbaycan xalqı tərəfindən seçilir və bir qayda olaraq onlar tərəfindən mandat alır və onların adından çıxış etməsi səlahiyyətə malik olan 3 subyektlərdən biri hesab olunur. Və Azərbaycan Respublikasının Milli Məclisindən seçkilər majoritar seçki sistemi əsasında həyata keçirilir. Ümumiyyətlə, seçki sistemində majoritar seçki sistemi və proporsional seçki sistemlərinin mövcuddur ki, majorite sözünün hərfi mənası çoxluq deməkdir. Yəni, fransız sözü olur. Birbaşa majoritar seçki sisteminin, proporsional seçki sistemindən fərqli olaraq, majoritar seçki sistemində xalq onu kimin təmsil edəcəyini bilir və birbaşa seçkilərə gedərək istədiyi namizədə səsini verə bilir. Amma proporsional seçki sistemində isə majoritar seçki sistemindən fərqli olaraq səs partiya verilir və partiya özü orada kimin təmsil olacağını özü müəyyən edir. Yəni, daha çox səs çoxluğu qazanmış partiyanın təbii ki, daha çox namizədi Milli Məclisə qanunverici hakimiyyət orqanında
təmsil olunacaqdır. Və onu da qeyd edim ki, bizdə ilk referenduma qədər, yəni 2002-ci il avqustdan 24-nə qədər proporsional seçki sistemi mövcuddur, olubdur və ondan sonraki dövrlərdə isə majoritar seçki sistemi mövcuddur. Və Azərbaycan Respublikası Milli Məclisinə deputatlar qeyd etdiyimiz kimi majoritar seçki sistemi əsasında ümumi bərabər birbaşa sərbəst, şəxsən və gizli səs vermə yolu ilə seçilən nümayəndələr vasitəsilə təmsil olunurlar. Və Azərbaycan Respublikası Milli Məclisinin deputatlarının səlahiyyət müddəti 5 ildir. Yəni 5 il müddətində bunlar fəaliyyət göstərirlər və 2009-cu il 18 mart tarixli ikinci referendumdan sonra belə bir dəyişiklik olubdur qanunçamızda ki, əgər hərbi əməliyyatlar ölkədə gedərsə və mövcud vəziyyət seçkiləri keçirməyə imkan verməzsə, onda referendumu və seçkiləri təşkil edən orqanı, yəni burada nəzərdə tutulur, Mərkəzi Seçki Komissiyası nəzərdə tutulur. Mərkəzi Seçki Komissiyasının Konstitusiya Məhkəməsinə müraciəti əsasında əməliyyatların sonuna qədər bu seçkilər uzadıla bilər. Və bütövlükdə Milli Məclisə seçkilər hər 5 ildən bir noyabr ayının ilk bazar günü həyata keçirilir və Milli Məclisin deputatı olmaq üçün əsas tələblər nədən ibarətdir? Milli Məclisin deputatı olmaq üçün seçkilərdə iştirak etmək hüququna malik olan hər bir Azərbaycan Respublikasının vətəndaşı təbii ki, Milli Məclisin deputatı seçilə bilər. Təbii ki, qanunvericilikdə kimlərin Milli Məclisə deputat seçilə bilməməklə bağlı da müddəalar mövcuddur. Bunlar hansı hallarda Milli Məclisin deputatı kimi təmsil olunmaq, yəni namizədliyini irəli sürə bilməz. Başqa dövlət qarşısında öhdəliyi olan, ikili vətəndaşlığı olan, eyni zamanda məhkəmə və icra hakimiyyət orqanlarında hər hansı bir vəzifə tutmuş, elmi, pedagoji, yaradıcı fəaliyyətindən başqa digər ödənişli, iqtisadi fəaliyyətlə, kommersiya fəaliyyətlə məşğul olan şəxslər, həmçinin məhkəmənin qanuni qüvvə minmiş hökmündə fəaliyyət qabiliyyətsizliyi elan olunmuş şəxslər və cəza çəkmə yerlərində cəza çəkən şəxslər Azərbaycan Respublikası Milli Məclisinə deputat seçilə bilməzlər. Və Milli Məclisin ümumiyyətlə seçkilərin nəticələrini yoxlayır Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi. Ümumiyyətlə, nəinki Milli Məclisə seçkilər, bütün seçkilərin bir qayda olaraq nəticələrini Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi yoxlayır və rəsmən elan edir. Və Milli Məclisin deputatlarının səlahiyyət müddəti məsələsi var ki, Milli Məclisin burada 3 məsələni biz qeyd etməliyik. Yəni, Milli Məclisin özünün səlahiyyət müddəti nə ilə məhdudlaşır, Milli Məclisin deputatlarının səlahiyyət müddəti nə ilə məhdudlaşır, bir də Milli Məclisin deputatlığından çıxmış deputatın yerinə seçilmiş deputatın səlahiyyəti nə ilə məhdudlaşır. Milli Məclisin deputatın səlahiyyət müddəti təbii ki, Milli Məclisin çağırışının səlahiyyət müddəti ilə məhdudlaşır və yeni tərkibdə Milli Məclisin ilk iclası günü artıq Milli Məclisin əvvəlki deputatın səlahiyyəti bitmiş hesab olunur. Və Milli Məclisin mandatını itirmiş deputatın yerinə seçilmiş deputatın səlahiyyət müddəti isə təbii ki, özündən əvvəlki deputatın səlahiyyət müddəti ilə məhdudlaşır. Burada bir məsələni qeyd etmək lazımdır ki, əgər növbəti seçkilərə 120 gündən az bir müddət qalıbsa, həmin o mandatından itirilmiş deputatın yerinə həmin dairədən seçki keçirilmir. Amma daha çox müddət, 120 gündən çox müddət qalıbsa, təbii ki, həmin o mandat üzrə, həmin dairə üzrə seçki keçirilir və həmin deputatın qeyd etdiyimiz kimi səlahiyyət müddəti özündən əvvəlki deputatın səlahiyyət müddəti ilə məhdudlaşır. Və Milli Məclisin deputatının bildiyimiz kimi toxulmazlıq hüququna malik olan əsas subyektlərdən biri də məhz Milli Məclisin deputatlarıdır və Milli Məclisin deputatları toxunulmazlıq hüququna malikdirlər. Amma bunlar səlahiyyəti müddəti ərzində təbii ki, Milli Məclisin deputatının şəxsiyyəti toxunulmazdır. Yəni, Milli Məclisin deputatı hər hansı bir məhkəmə inzibati icraat məsuliyyətindən məruz qala bilməz, axtarışa məruz qala bilməz, şəxsi müayinə edilə bilməz. Yalnız və yalnız Milli Məclisin deputatı cinayət başında yaxalanarsa, onda bu cinayət məsuliyyətinə cəlb edilə bilər. Burada bir məsələni qeyd etmək lazımdır ki, Milli Məclisin deputatı cinayət başında yaxalanarkən, onu tutmuş hər hansı Daxili İşlər Nazirliyinin əməkdaşı hökmən Azərbaycan Respublikasının baş prokurorluğuna
məlumat verməlidir. Yəni bir qayda olaraq Milli Məclisin deputatlarını belə deyək də, hər hansı bir cinayət işində ittiham olunursa, bu istintaq işini Azərbaycan Respublikasının Baş Prokurorluğu aparır. Və Baş Prokurorluğun təqdimatı əsasında Azərbaycan Respublikası Milli Məclisində həmin deputatın səlahiyyətinə xitam verilə bilər. Burada, əziz dinləyicilər, bir məsələni qeyd edeyim. Vitse Prezident, Baş Nazir və Milli Məclisin deputatlarının vəzifələrinə xitam verilməsi məsələlərində oxşar və fərqli cəhətlər var. Təbii ki, iki oxşar bir fərqli cəhət var ki, mən istərdim bunları sizin diqqətinizə çatdırım. Belə ki, Azərbaycan Respublikasının Baş Naziri, Vitse Prezidenti və Milli Məclisin deputatları bunlar təbii ki, hər üçünün səlahiyyəti müddətində şəxsiyyəti toxunulmazdır. Və yalnız və yalnız cinayət başında yaxalanarsa cinayət məsuliyyətinə cəlb edilə bilərlər. Və oxşar cəhət ondan ibarət ki, hər üçünün belə deyək də, bu istintaq işini Azərbaycan Respublikasının baş prokurorluğu, yəni hər üç subyekt cinayət başında yaxalanarsa onu tutan orqan, şəxs müddət Azərbaycan Respublikasının baş prokurorluğuna məruzə etməlidir, məlumat verməlidir. Sadəcə fərqli cəhət ondan ibarətdir ki, demək, Milli Məclisin deputatı bildiyimiz kimi seçkili orqandır. Amma Vitse Prezident və Baş Nazir isə təyin etmə yolu ilə onları vəzifəyə təyin olunurlar. Və bu baxımdan Vitse Prezident və Baş Nazirin səlahiyyətlərinə Azərbaycan Respublikasının Prezidenti tərəfindən xitam verilir. Təbii ki, Baş Prokurorun təqdimatı əsasında. Amma Milli Məclisin deputatlarına isə eyni qaydada sadəcə Milli Məclisin özü tərəfindən xitam verilir. Və Milli Məclis təbii ki, öz fəaliyyətini sessiyalar vasitəsilə həyata keçirilir və il ərzində iki, bir yaz və payız sessiyaları təbii ki, fəaliyyət göstərir. Yaz sessiyası bir qayda olaraq, demək, mart ayının 1-dən may ayının 31-nə qədər, payız sessiyası isə oktyabr ayının 1-dən dekabr ayının 30-una qədər fəaliyyət göstərir. Və sessiyalar bütövlükdə özləri iki cür olur. Növbəti sessiyalar ola bilər, bir də növbədən kənar sessiyalar təbii ki, ola bilər. Və həm növbəti sessiyalar, həm də növbədən kənar sessiyalar bir qayda olaraq Milli Məclisin sədri tərəfindən çağırılır. Amma növbədən kənar sessiyaları iki subyekt, belə deyək də, Milli Məclis qarşısında qaldıra bilər və çağırılmasını tələb edə bilər. Bunlardan, demək, biri Milli Məclisin 42 deputatı və digəri isə Azərbaycan Respublikasının tələbi ilə, prezidentinin tələbi ilə növbədən kənar iclas sessiya çağırıla bilər. Və növbədən kənar sessiyanın bir özəlliyi də ondan ibarət ki, təbii ki, bu növbədən kənar sessiyanı kim tələb edibsə, yəni 42 deputat və yaxud da ki, Azərbaycan Respublikasının prezidenti tələb edibsə, o gündəliyi məhz həmin subyektlər özləri müəyyən edir və qanunverici uyğun olaraq həmin məsələlər baxıldıqdan sonra bu məsələ üzrə belə deyək də, öz həllini tapmış olur. Və Milli Məclisin iclaslarının bir də qapalı keçirilməsi halları mövcuddur ki, Milli Məclisin iclası qapalı, belə deyək də, adətən açıq keçirilir. Yəni, amma iki hal mövcuddur ki, Milli Məclisin iclasları iki halda qapalı keçirilə bilər. Bu, birinci hal ondan ibarət ki, Azərbaycan demək, Milli Məclisinin 83 deputatının tələbi və Azərbaycan Prezidentinin təklifi ilə. Demək, burada bir məsələ fikir vermək lazımdır. Növbədən kənar sessiyanı hər ikisində, həm 42 deputatın, həm də Azərbaycan Prezidentinin tələbi ilə növbədən kənar sessiya çağırıla bilər. Amma qapalı keçirilməsi halları isə qeyd etdiyimiz kimi Azərbaycan Respublikasının, demək, Milli Məclisin 83 deputatının tələbi və Azərbaycan Respublikasının prezidentinin təklifi ilə qapalı keçirilə bilər. Və Milli Məclis, belə deyək də, deputatların mandatının itirilmə halları mövcuddur ki, hansı hallarda Milli Məclisin deputatı öz mandatını itirə bilər. Və bütövlükdə Konstitusiyamızın 89-cu maddəsində 7 üstəgəl bir hal nəzərdə tutulub ki, demək bu hallarda Milli Məclisin deputatı öz səlahiyyətlərini itirə bilər, yəni mandatına xitam verilə bilər. Birinci hal o haldır ki, biz qeyd etdiyimiz kimi Milli Məclisə seçkiləri nəticələrini yoxluyur Azərbaycanın Konstitusiya Məhkəməsi. Yəni Konstitusiya Məhkəməsi yoxluyur və nəticə itibarilə məlum olur ki, səslərin nəticələri düzgün hesablanmıyor. Demək birinci hal o oldu ki, səslərin nəticələri düzgün hesablanmadıqda,
İkinci hal ondan ibarət ki, Azərbaycan Respublikasının vətəndaşlığından çıxdıqda və başqa dövlətin vətəndaşlığını qəbul etdikdə, üçüncü hal ondan ibarət ki, icra və məhkəmə hakimiyyəti orqanlarının hər hansı bir seçkili və təyinatlı vəzifə tutduqda və eyni zamanda elmi, pedagoji və yaradıcılıq fəaliyyətindən başqa digər fəaliyyət növü ilə məşğul olduğu ortaya çıxdıqda. Yəni biz əvvəlcə də qeyd etdiyimiz kimi, Milli Məclisin deputatı yalnız Milli Məclisdəki fəaliyyətlə məşğul ola bilər. Yəni və ikinci də elmi, pedagoji və yaradıcı fəaliyyətlə, hər hansı digər bir fəaliyyətlə növ ilə məşğul ola bilməz. Dördüncü hal o halda ki, cinayət törətdə və bu barədə məhkəmənin qanun qüvvə minmiş hökmü olduqda. Altıncı hal ondan ibarətdir ki, demək, özü, beşinci hal daha doğrusu, özü imtina etdikdə. Altıncı hal ondan ibarətdir ki, Milli Məclisin deputatı səs verməni şəxsən özü həyata keçirməli. Yəni, Milli Məclisin deputatı, indi biz qeyd ediləcəyik, yəni Milli Məclisdəki fəaliyyətinə görə orada səs verməni şəxsən özü həyata keçirməlidir və Milli Məclisin deputatı səs verməni şəxsən özü həyata keçirməlidir. Və 7-ci hal isə ondan ibarət ki, etik davranış qaydalarını kobud şəkildə pozduqda və bir halda ondan ibarət ki, yəni qanunla nəzərdilmiş hallarda yəni öz vəzifə səlahiyyətlərini icra edə bilmədikdə onda Milli Məclisin deputatı mandatını itirmiş hesab olunur. Yəni bax bu 7 hal var ki, bu hallardan Milli Məclisin deputatı mandatından məhrum edilə bilər. Və biz qeyd elədik ki, Milli Məclisə seçkilər noyabr ayında 5 ildən bir birinci bazar günü həyata keçirir və Konstitusiya Məhkəməsi Milli Məclisin nəticələrini yoxlayır. Və Konstitusiya Məhkəməsi Milli Məclisə seçkilərin nəticələrini yoxlayarkən mütləq 83, minimum 83 mandat yeri, yəni Milli Məclisə mandat tutulmalıdır ki, Milli Məclisə seçkilər baş tutmuş hesab edilsin. Və 83 deputatın mandatı təsdiq olunarsa, onda Milli Məclis bir həftədən gec olmayaraq öz iç iclasını təbii ki çağırmalıdır. Və maraq üçün qeyd edelim ki, Milli Məclisin iç iclasını Milli Məclisdə təmsil olunan ən mandat alan ən qocaman deputat tərəfindən açılır. Çünki təbii ki, elə iç iclas günündə Milli Məclisin sədridir, mavinidir, komitələrdir, komissiyalardır və s. bunlar hələ seçilməmiş olur. Amma digər təbii ki, iclasları isə təbii ki, Milli Məclisin sədri hər iclası özü açıq elan edir. Bəs belə bir sual yarana bilər ki, Konstitusiya Məhkəməsi biz qeyd elədi, minimum 83 deputatın mandatı təsdiq olunmalı. Əgər 83 mandat yeri tutulmazsa, onda Konstitusiya Məhkəməsi Milli Məclisə iclasının ilk gününü özü müəyyən edir. Yəni mart ayının 10-undan gec olmayaraq Konstitusiya Məhkəməsi Milli Məclisə yəni ilk iclasının gündəliyini özü müəyyən edir. Və Milli Məclis təbii ki öz işi ilə bağlı biz dediyimiz kimi öz işini özü təşkil edir, öz sədrinidir, mavinidir, komitələrdir, komissiyalardır, həmçinin də hesablama palatasını yaradır. Və mən burada diqqətinizi sizin hesablama palatası ilə bağlı məsələyə yönətmək istərdim. Hesablama palatası əsas demək burada onun səlahiyyəti ondan ibarət ki, biz indi Nazirlər Kabineti səlahiyyətlərindən danışarkən qeyd ediləcək ki, dövlət büdcəsinin layihəsini məhz Nazirlər Kabineti hazırlayır, Azərbaycan Respublikasının Prezidentinə təqdim edir və təsdiqlənmək üçün Azərbaycan Respublikasının Prezidenti həmin o layihəni göndərir Azərbaycan Respublikasının Milli Məclisinə. Və Milli Məclis təbii ki, dövlət büdcəsinin layihəsini təsdiqləyir və Hesabın Palatasını yaradır. Hesabın Palatasının əsas səlahiyyəti bir sədr və 8 auditordan ibarətdir və əsas bunların belə deyək də səlahiyyəti dövlət büdcəsinə nəzarət məqsədi güdür. Və Milli Məclis qanunvericilik hakimiyyəti kimi fəaliyyət göstərir, amma təkcə qanunverici hakimiyyəti olaraq yox, yəni hər hansı bir normativ qaydalar qəbul eləmək yox, həm də qeyd etdiyimiz kimi ikinci funksiyası onun xalqın adından danışmaq və xalqı təmsil etmək hüququ idi. Və Milli Məclis öz belə deyək də səlahiyyətlərlə bağlı olaraq normativ qaydalar kimi konstitusiya qanunları, qanunlar və qərarlar qəbul edir. Və Azərbaycan Respublikası Milli Məclisi qəbul etdiyi normativ hüquqi aktları, yəni konstitusiya qanunlarını, qanunlar və qərarları ən geci 14 gün müddətində göndərməlidir Azərbaycan Respublikasının prezidentinə. Yəni maksimum 14 gün ərzindən gec olmayaraq
təbii ki, təsdiq olunması üçün icra hakimiyyəti həyata keçirən Azərbaycan Respublikasının prezidentinə göndərilməlidir. Amma əgər o məsələ qanun layihəsi təcilin elan olunubsa, onda 24 saat ərzində, 24 saat ərzindən gec olmayaraq Azərbaycan Respublikasının prezidentinə göndərilməlidir. Və təbii ki, Milli Məclisin qəbul etdiyi normativ qaqlar dərc olunur və dərc olunduğu gündən də qüvvəyə minmiş hesab olunur. Və biz burada qanunverici hakimiyyətindən danışarkən dedikdə yalnız Milli Məclisin belə deyək də təkcə hər hansı bir yalnız öz səlahiyyətinin bağlı olan məsələlər yox. Həmçinin də Milli Məclis belə deyək də əsas funksiyası qanunları qəbul etmək. Amma bu qanunları qəbul etmə baxımından Milli Məclis həm o qəbul etdiyi ümumi qaydalar, bir də həll etdiyi məsələlər olmaqla bu, belə deyək də, normativ qaqlar iki yerə ayrılır. Yəni, Konstitusiyanın 94-cü və 95-ci maddələrinə uyğun olaraq, 94-cü maddədə Milli Məclisin qəbul etdiyi ümumi qaydalar göstərilibdir. Əziz dinləyicilər, burada qəbul etdiyi ümumi qaydalarla həll etdiyi məsələlərin fərqini mən istərdim sizin diqqətinizə çatdırım. Biz qeyd etdiyimiz kimi, Milli Məclis qanunvericilik funksiyasını həyata keçirən orqandır. Yəni, Milli Məclisin qəbul etdiyi ümumi qaydaları, ümumi mahiyyəti ondan ibarətdir ki, Milli Məclis bu qanun layihələrini qəbul edir, amma bunları həyata keçirir digər dövlət hakimiyyəti orqanları. Və bütövlükdə Milli Məclisin qəbul etdiyi ümumi qaydalar, 27 ədəd qəbul etdiyi ümumi qaydalar var ki, bunların hər birini qanun şəklində qəbul edir. Və məsələn, belə deyə, mühasibatdır, təhsildir, səhiyyədir, elmdir, mədəniyyətdir, referendumdur, ərazi quruluşudur, beynəlxalq müqavilələrin təsdiq və ləğv edilməsidir, bələdiyyə seçkilərdir, bələdiyyələrin statusudur, referendumdur, milli məsələ seçkilərdir və digər məsələlərdir ki, bunlar tövlükdə qeyd etdiyimiz kimi 27 ədəddir ki, bunlarla bağlı ümumi qaydalar qəbul edir və bir qayda olaraq qəbul etdiyi ümumi qaydaları qanun şəklində qəbul edir və həmin qanunlar Milli Məclisdə ya 83 ya da 63 səs çoxluğu ilə qəbul edilir. Demək, bunları oxşar cəhət onlar ibarətdir ki, həm 63, həm də 83 səs çoxluğu ilə qəbul edilir bu qaydalar qanun şəklində qəbul olunur. Amma 83 səs çoxluğu ilə qəbul olunan məsələlər hansılardır? Biz bildiyimiz ümumiyyətlə seçkilər deyəndə bizi prezident seçkiləri, Milli Məclisə seçkilər, referendum, bir də bələdiyyə seçkilər nəzərə tutulur ki, bələdiyyə seçkilərinə çıxmaq şərtində, yəni prezident seçkiləri, Milli Məclisə seçkilər və referendum, həmçinin Milli Məclisin deputatlarının statusu ilə bağlı olan məsələlər 83 səs çoxluğu ilə, digər məsələlər isə 63 səs çoxluğu ilə qəbul edilir. Bəs Milli Məclisin həll etdiyi məsələlər deyəndə biz nə nəzərdə tuturuq? Milli Məclisin həll etdiyi məsələlərin mahiyyəti ondan ibarət ki, bununla bağlı hər hansı bir qanun layihəsini qəbul edilən elə Milli Məclisin özüdür, həmçinin də onu icra edən də özüdür. Və məsələn, belə götürsək, Azim Səsin Konstitusiya Məhkəməsinin, Azim Səsin Prezidentin təqdimatı əsasında Konstitusiya Məhkəməsinin sədridir, eyni formada Apellyasiya Məhkəməsinin sədridir, Ali Məhkəmə sədridir. Həmçinin də, məsələn, biz bayaqlarım qeyd elədi. Məsələn, bələdiyyə seçkilər və bələdiyyələrin statusu Milli Məclisin qəbul etdiyi ümumi qaydadır. Amma bələdiyyə hesabatlarının dinlənilməsi həll etdiyi məsələ. Mən bələdiyyələr bir qayda olaraq Azərbaycan Respublikası Milli Məclisi qarşısında hesabat təqdim edirlər. Və yaxud da ki, referendum qəbul etdiyi ümumi qaydadır. Amma referendumun təyin edilməsi Milli Məclisin həll etdiyi məsələdir. Məsələn, belə izah edək ki, bizdə sonuncu referendum həyata keçirilibdir, demək 2016-cı il sentyabr ayının 26-sında. Və həmin o 2016-cı sentyabr ayının 26-sına o referendumun təyin edilməsini həll etdiyi məsələdir. Yəni, bunu Milli Məclis gününü müəyyən edir. Amma təbii ki, o referendumun həyata keçirilməsi ilə bağlı digər dövlət orqanı olan Mərkəz Seçki Komissiyası məşğul olur. Və Milli Məclisin həll etdiyi məsələlər, yəni 20 məsələdir ki, bu məsələlər qəbul etdiyi ümumi qaydalardan fərqli olaraq, yəni qəbul etdiyi ümumi qaydalarda ancaq qanun idi. Amma həll etdiyi məsələlərdə isə həm qanun, həm də qərar formasında bu məsələlər həll olunur. Belə ki, birdən beşə qədər olan məsələlər qanun formasında və
Ve 5'den 15'e kadar, yani 20'ye kadar, tövbe 15 mesele ise karar formasında kabul olunur. Ve Milli Məclisin kanun formasında kabul ettiği, həll ettiği meseleler hansılardır? Bunlara daxildir Milli Məclisinin işinin təşkilliyi, ikinci inzibati ərazi bölgüsü, üçüncü diplomatik nümayəndələrin təsis edilməsi, dördüncü hökumət arası və dövlət arası müqavilələrin təsdiq və ləğv edilməsi, beşinci məsələ isə dövlət büdcəsi təsdiqi və ona nəzarət məsələsidir. Və qanunvericilik hakimiyyətindən danışdıqda, əziz dinləyicilər, biz ancaq Milli Məclislə bağlı danışdıq, amma burada bəzi subyektlər var ki, onlar belə deyək də, Milli Məclisə qanunverici təşəbbüsü hüququ ilə çıxış edə bilərlər. Bu subyektlər hansılardır? Demək, qanunverici hakimiyyət orqanlarından Azərbaycan Şəxsiyyət Milli Məclisinin deputatları və Naxçıvan Muxtar Respublikasının Ali Məclisi, icra hakimiyyətindən Azərbaycan Respublikasının prezidenti və Nazirlər Kabineti, məhkəmə hakimiyyət orqanlarından isə Azərbaycan Respublikasının Ali Məhkəməsi və Azərbaycan Respublikasının prokurorluğu və eyni zamanda 40 min Azərbaycan Respublikasının vətəndaşı. Təbii ki, hansı vətəndaş seçki hüququna malik olan Azərbaycan Respublikasının vətəndaşları Milli Məclisdə qanunverici təşəbbüsü ilə çıxış edə bilərlər. Və həmin subyektlər hər hansı bir məsələnin Milli Məclisdə müzakirə edilməsinin əsaslandırmalıdırlar, həmin o qanun layihəsinin əsaslığını ispat eləməlidirlər və eyni zamanda həmin o layihədən nə əldə olunacağı izah olunmalıdır. Və həmin o subyektlərin hansı qanunverici təşəbbüsü ilə çıxış ediblər, ən geci 2 ay müddətində Milli Məclisdə müzakirəyə çıxarılmalıdır. Amma 40 min Azərbaycan şəxsi vətəndaşı, seçiminə malik olan Azərbaycan şəxsi vətəndaşı istisna olmaqla digər subyektlərin, əgər belə deyək də, o təcili elan ediblərsə, onda 20 gün müddətində bu Milli Məclisin müzakirəsinə çıxarmalıdır. Orada yəni, o qanun layihəsi Milli Məclisdə müzakirə olunmalıdır. Və qanunverici hakimiyyətlə sonuncu bir məsələni də sizə qeyd etmək istərdim ki, bu sonuncu referendumdan sonra Azərbaycan Prezidentinin belə bir səlahiyyəti var ki, Milli Məclisin vaxtından əvvəl buraxmaq səlahiyyətən malik olması yəni öz əksini tapıbdır. Hansı hallarda Azərbaycan Respublikası Milli Məclisi buraxıla bilər? Demək, birinci hal ondan ibarət ki, bir il ərzində, yəni iki dəfə Azərbaycan Respublikası Prezidenti Nazirlər Kabinetinin tərkibini göndərir və buna Milli Məclis etimadsızlıq göstərir. Həmçinin Azərbaycan Respublikası Ali Məhkəməsinin, Konstitusiya Məhkəməsinin və Mərkəzi Bankın kollegial idarə heyəti üçün lazım olan say tərkibini bir il ərzində iki dəfə etinasızlıq göstərərsə və 94-cü maddə qəbul etdiyi ümumi qaydalar, 95-ci maddə həll etdiyi məsələlər və biz qeyd etdiyimiz kimi Milli Məclis qəbul etdiyi normativ qaqları 14 gün müddətində prezidentə göndərməlidir. Yəni, bu 14 gün müddətində göndərməzsə və həmçinin də qeyd etdiyimiz kimi qanunverici təşəbbüsü ilə çıxış edilən subyektlərin belə deyək də, o hüquqlarına aid olan məsələlərin Milli Məclis doğru düzgün yerinə yetirməsə, Azərbaycan Prezidenti tərəfindən Milli Məclis vaxtından əvvəl buraxıla bilər. Və belə halda növbədən kənar, təbii ki, Milli Məclisə seçkilər elan olunur və növbədən kənar seçkilər nəticəsində formalaşmış Azərbaycan Milli Məclisin deputatların səlahiyyət müddəti yenə 5 il müddətində müəyyən olunur. Amma qanunverici nəzərdə tutulmuş halda o az da ola bilər. Qanunverici hakimiyyət orqanı haqqında bu qədər. Mən istərdim ikinci, demək, planımız üçüncü sualı olan icra hakimiyyəti haqqında sizə məlumat verim. Və Konstitusiyamızın 7-ci və 99-cu maddələrinə uyğun olaraq Azərbaycan Respublikasında icra hakimiyyətini həyata keçirir Azərbaycan Respublikasının prezidenti. Və Azərbaycan Respublikasının prezidenti bildiyimiz kimi 7 il müddətinə seçilir. Və xalq tərəfindən seçilir və bir qayda olaraq təbii ki mandatı xalq tərəfindən alır. Və Azərbaycan Respublikasının prezidenti olmaq üçün minimum 10 il Azərbaycan Respublikası ərazisində daimi yaşamalıdır. Azərbaycan Respublikası vətəndaşı olmalıdır. Başqa dövlət qarşısında öhdəliyi olmamalıdır. Və ağır cinayətə görə məhkum olmamış şəxs Azərbaycan Respublikasının prezidenti seçilə bilər. Və Azərbaycan Respublikasının prezidenti seçkilərdə
iştirak edən, yəni hansı namizəd Azim Çəsir prezidentin səlahiyyətlərini mandatını alır, seçkilərdə iştirak edən seçicilərin ümumi yarıdan çox faiz, yəni 50%-dən çoxsunun mandatını alarsa, səsini alarsa, onda Azərbaycan Respublikasının prezidenti seçilmiş hesab olunur. Amma ola bilər ki, elə ilk dövrədə, yəni o 50%, yəni seçkilərdə iştirak edən seçicilərin ümumi yarıdan çoxsunun səsini toplamadı. Məsələn, belə deyək də, iki namizəd topla bilər 33% və bir namizəd topla bilər 34% səs. Belə olan halda ikinci həftə, yəni seçkilərin ikinci həftəsi ilk iki ən çox səs toplamış subyekt arasında seçki keçirilir və orada daha çox səs qazanmış subyekt Azərbaycan Respublikasının prezidenti səlahiyyətlərini icra etməyə başlayır. Və Azərbaycan Respublikasının prezidenti səlahiyyətlərini icra etməyə başlayan subyekt təbii ki, inaqurasiya mərasimi keçirilməlidir və inaqurasiya mərasimi Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin seçkilərin nəticələrini rəsmən elan elədiyi gündən sonraki 14 gün müddəti ərzində. Biz artıq 14 gün məsələsində Konstitusiyamızda bir dəfə rast gəldi. Milli Məclis qəbul etdiyi normativ aktları 14 gün müddətində göndərməlidir Azərbaycan Respublikasının prezidentinə və ikinci qeyd etdiyimiz kimi 14 gün müddətində Konstitusiya Məhkəməsi rəsmən elan edir. Və Azərbaycan Respublikasının prezidenti and içmə mərasimi keçirilir və o deyir ki, mən Azərbaycan Respublikasının prezidenti səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına və qanunlarına əməl edəcəyimə, Azərbaycan xalqına layiqətlə xidmət edəcəyimə and içirəm. Və and içdiyi və dövlət müstəqilliyi qoruyacağına and içirəm. Və həmin gündən Azərbaycan Respublikasının prezidentinin səlahiyyətlərini icra etməyə başlayır. Və Azərbaycan Respublikasının prezidenti olmaq üçün, yəni əvvəllər yaş həddi var idi, minimum 35 yaş, amma indi isə seçkilərdə iştirak etmək hüququna malik olan yəni Azərbaycan Respublikasının vətəndaşı Azərbaycan Respublikasının prezidentliyə namizədliyini verə bilər. Və Azərbaycan Respublikasının icra hakimiyyəti həyata keçirən Azərbaycan Respublikasının prezidenti həmçinin belə deyək də, öz yuxarı icra hakimiyyəti orqanı səlahiyyətlərini həyata keçirmək məqsədi ilə nazirlər kabinetini formalaşdırır. Yəni nazirlər kabineti yuxarı icra hakimiyyəti orqanı hesab olunur və bir qayda olaraq nazirlər kabinetinə Azərbaycan Respublikasının baş naziri rəhbərlik edir və birbaşa olaraq Nazirlər Kabineti Azərbaycan Respublikasının prezidenti qarşısında səlahiyyətlidir. Və Nazirlər Kabinetinə bütövlükdə Azərbaycan Respublikasının baş naziri, nazirlər, mərkəzi icra hakimiyyət orqanlarının rəhbərləri və həmçinin də baş nazirin müavini daxildir. Və baş nazir həmçinin Azərbaycan Respublikasının vətəndaşı seçkilərdə iştirak etmək hüququna malik olan ali təhsilli şəxs təbii ki baş nazir, həmçinin baş nazirin müavini və Mərkəzi İcra Hakimiyyəti Orqanının rəhbəri vəzifəsinə seçilə bilərlər. Ümumiyyətlə, Nazirlər Kabinetinin əsas səlahiyyəti nədən ibarətdir? Nazirlər Kabineti əsas səlahiyyəti ondan ibarət ki, dövlət büdcəsinin layihəsini hazırlamaq. Birinci, dövlət büdcəsinin layihəsini hazırlayır. İkinci, dövlət büdcəsinin icra edir. Üçüncü, maliyyə, kredit və pul siyasətini həyata keçirir. Dördüncü, dövlət iqtisadi proqramlarını təmin edir. Beşinci, sosial proqramlarını təmin edir. Altıncı, əsas səlahiyyəti ondan ibarət ki, Mərkəzi İcra Hakimiyyəti orqanlarına rəhbərlik edir və onların haqlarını ləğv edir. Və yedinci isə Azərbaycan Respublikası Prezidentinin ona verdiyi digər səlahiyyətləri həyata keçirir. Və Azərbaycan Respublikasının Prezidenti öz səlahiyyətləri çərçivəsində normativ hüquq kimi ümumi qaydalar nəzərdə tutubsa fərmanlar və digər məsələlər üzrə isə sərəncamlar qəbul edir. Həmçində sərəncam qəbul etmə səlahiyyətinə malik olan subyektlərdən biri də Nazirlər Kabineti ki, ümumi məsələlər üzrə qərarlar, digər məsələlər üzrə isə sərəncamlar qəbul edir. Və icra hakimiyyəti orqanından danışarkən təbii ki, biz həmçinin vitse-prezidentli institutu haqqında da məlumat verməli. Bildiyimiz kimi bu yeni bir institutdur, formalaşıbdır. Və vitse-prezident olmaq üçün baş nazirdə tələb olunan eyni tələblər, yəni Azərbaycan Respublikasının vətəndaşı seçkilərdə iştirak etmək hüququna malik olan ali təhsilli şəxs, yəni seçkilərdə iştirak etmək hüququ olan şəxs Azərbaycan Respublikasının vitse-prezidenti seçilə bilər. Burada, əziz dinləyicilər, mən sizin diqqətinizə bir məsələni çatdırmaq istərdim ki, Azərbaycan Respublikasının prezidenti belə deyək də, səhhəti ilə bağlı müəyyən bir narahatçılıqlar olarsa, və yaxud da ki,
öz istifa ərzəsi verərsən və yaxud da ki, qanunvericə nəzər tutmuş qaydada o prezident səlahiyyətlərini icra etməkdə kənarlaşdırılarsa, onda yəni 60 gündən əgər az bir müddət qalıbsa növbəti seçkilərə, onda həmin dövrdə onun səlahiyyətlərini icra edir Azərbaycan Respublikasının birinci vitse prezidenti. Əgər birinci vitse prezident də o səlahiyyətləri icra edə bilməzsə, onda vitse prezidentlərin biri birinci vitse prezident kimi təyin olunur və o icra etməyə başlayır bu səlahiyyətləri. Əgər mümkün olmazsa, yəni o da müəyyən bir səbəbdən icra edə bilməzsə, baş nazirdən sonra Milli Məclisin sədri və əgər o da mümkün olmazsa təbii ki, Milli Məclisin icrası yəni çağırılır və hər hansı bir namizədə bu şəxsə bu səlahiyyətləri icra etmək tapşırığı verilir. Və vaxtımızın azlığına nəzər alaraq mən biraz da məhkəmə hakimiyyəti haqqında istərdim sizə məlumat verim. Üçüncü hakimiyyət orqanı məhz məhkəmə hakimiyyəti orqanıdır və məhkəmə hakimiyyəti orqanı biz konstitusiyamızın 7-ci maddəsindən və 125-ci maddəsindən uyğun olaraq bildiyimiz kimi Azərbaycanda məhkəmə hakimiyyətini müxtəlif məhkəmə hakimiyyəti orqanları, konstitusiya məhkəməsi, ali məhkəmə, apellyasiya məhkəməsi, Azərbaycan prokurorluğu və digər ümumi və ixtisaslaşmış məhkəmələr həyata keçirirlər. Biz 8-ci maddədə məhkəmə hakimiyyətinin müstəqilliyinin təminatçısı kimi Azərbaycan Respublikasının prezidenti göstərilibdir və bütövlükdə məhkəmə hakimiyyəti ancaq Azərbaycan Respublikasının konstitusiyasına və qanunlarına tabedir və səlahiyyəti öz səlahiyyətləri çərçivəsində təbii ki müstəqildirlər. Və hakim olmaq üçün əsas tələblərdən biri ondan ibarət ki, Azərbaycan Respublikasının vətəndaşı olmalıdır, ali hüquq təhsilli və həmin o ixtisas üzrə, ali hüquq təhsili üzrə ən azı 5 il bu sahə üzrə təcrübəsi olan şəxslər hakim təyin oluna bilərlər. Və biz qeyd etdiyimiz kimi Konstitusiya Məhkəməsi, Ali Məhkəmədir, Apellyasiya Məhkəməsi hakimləri Azərbaycan Respublikasının Prezidentinin təqdimatı əsasında Azərbaycan Respublikasının Milli Məclisi tərəfindən vəzifəyə təyin edirlər. Və məhkəmədə işlərə baxarkən təbii ki, hamının hüquq bərabərliyi qarşısında ancaq qanun çərçivəsində baxılır və məhkəmənin çıxartdığı qərarlar dövlətin adından çıxarılır və o qərarların icrası məcburidir. Və Konstitusiya Məhkəməsi haqqında mən danışmaq istərdim ki, Konstitusiya Məhkəməsi əsas səlahiyyəti ondan ibarət ki, bu seçkilərin nəticələrini yoxlama, bir də belə deyək də, 3 hakimiyyət orqanı, qanunverici, icra və məhkəmə hakimiyyəti orqanları arasında əgər səlahiyyət bölgüsü ilə bağlı mübahisələr yaranarsa, onda Konstitusiya Məhkəməsi bu məsələlərlə bağlı o mübahisələri məhz Konstitusiya Məhkəməsi həll edir. Və Konstitusiya Məhkəməsi öz səlahiyyətlərlə bağlı olaraq qərarlar qəbul edir və Konstitusiya Məhkəməsinin sədri Azərbaycan Prezidentinin təqdimatı əsasında Milli Məclis tərəfindən vəzifəyə təyin edilir və vəzifədən azad edilir. Və ikinci məhkəmə hakimiyyəti olan Ali Məhkəmə Hakimiyyəti haqqında da məlumat vermək istərdim. Ali Məhkəmə Hakimiyyəti orqanı ümum və digər ixtisaslaşmış məhkəmələrin mülki cinayət və digər işlər üzrə Ali Məhkəmə Hakimiyyəti orqanıdır və o ikinci əsas səlahiyyəti ondan ibarət ki, kassasiya. Kassasiya sözün hərfi mənası ərzə, yəni kassasiya əsasında məsələlərə baxır və üçüncü əsas səlahiyyəti də məhkəmələrin praktikasına aid izahatlar verir. Apellyasiya məhkəməsi isə öz səlahiyyətlərinə aid edilən işlər icra yuxarı instansiya məhkəməsidir. İndi məhkəmələr və hakimlər haqqında Azərbaycan qanunu var. Həmin o qanunda birinci instansiya məhkəməsi, ikinci instansiya məhkəməsi və üçüncü instansiya məhkəmələri. Yəni birinci instansiya məhkəmələri rayon və şəhər məhkəmələri hesab olunur. İkinci instansiya məhkəməsi məhz apellyasiya məhkəmələri, üçüncü instansiya məhkəməsi isə kassasiya məhkəməsi hesab olunur. Və Azərbaycan Respublikasının prokurorluğu da təbii ki, məhkəmə hakimiyyəti sisteminə daxil olan hakimiyyət orqanlarından biridir və biz dedik ki, məhkəmənin çıxardığı qərarlar dövlətin adından çıxarılır. Və təbii ki, həmin o qərarların icrasına nəzarət etmək səlahiyyəti Azərbaycan baş prokurorluğuna səlahiyyətində olan məsələlərdir. Həmçində baş prokurorluq hər hansı bir cinayət işinin istintaqını apara bilər. Biz dedik, məsələn, baş nazirdir, vitse prezidentdir, Milli Məclisin deputatıdır. Bunları cinayət işinin birbaşa olaraq Azərbaycan baş prokurorluğu araşdırır. Eyni zamanda cinayət məhkəmət icraatında dövlət ittihamını müdafiə edir. Həmçinin məhkəmə qərarlarından
protest vermə səlahiyyətinə malikdir. Və məhkəmələrin çıxartdığı qərarlar təqsirsizlik prezumpsiyasına əsaslanır və təqsirsizlik prezumpsiyası dedikdə biz nə nəzərdə tuturuq? Yəni, Konstitusiyanın 63-cü maddəsində bu öz əksini tapdı. Yəni, məhkəmə çıxardığı qərar təqsirsizlik prezumpsiyası odur ki, yəni, məhkəmənin qanuni qüvvəyə minmiş hökmü yoxdursa, heç bir halda o şəxs təqsirli hesab oluna bilməz. Yəni, bir də məhkəmə ilə bağlı əsas məsələlərdən də biri ondan ibarətdir ki, yəni, məhkəmə prosesinin istənilən mərhələsində hər bir kəs istənilən mərhələsində elə deyək də, öz müdafiəçisinin təminat verilir və bir qayda olaraq bütün məhkəmələr Azərbaycan dilində və yaxud da ki, həmin ərazidə daha çox işlək olan dildə aparılır. Əgər həmin o ittiham olunan şəxs Azərbaycan dilini bilmirsə, onun bu məsələlə bağlı 3 hüququ var. Birinci hüququ ondan ibarət ki, öz ana dilində çıxış eləmək hüququ var. İkinci tərcüməçi ilə təmin olunma hüququ var. Üçüncü əsas hüququ da ondan ibarətdir ki, yəni o işlərlə tanış olmaq. Yəni o, belə deyək də, o məhkəmə prosesi ilə, istintaqla bağlı olan məsələlərlə bağlı tanış olma hüququ vardır. Yəni, mövzumuz bu qədər. Və suallar varsa, buyurub, ünvanlaya bilərsiniz. Sualınıza görə təşəkkür edirəm dəyərli tələbəmizə. Demək, teokratiya ilə tolerantlığın fərqi ondan ibarət ki, biz bayaqlarım demək, idarə etmə formasına görə dövlətin formalarından biz danışdıq. İdarə etmə formasına görə dövlətin 3 forması var. Respublika tipli dövlətlər var, monarxiya tipli dövlətlər var, bir də teokratiya tipli dövlətlər var. Teo və kratos sözündən götürülüb, yəni dini dəyərlərlə, teo Allah deməkdir, yəni dini dəyərlərlə idarə olunan dövlət formasına teokratik tipli dövlət deyilir. Məsələn, Vatikan buna əyanı bir misal olaraq biz deyə bilər. Amma tolerantlıq isə sırf dini dözümlü. Yəni, başqalarının dininə hörmət bəsləmək, başqalarının dininə dözümlük göstərmək nəzərdə tutulur. Bu da Allah deyilir, seçkilərin sosial doğru dedikçilər və legitim üsul deyilir ki, seçkilərin legitimliyi ondan ibarət ki, biz bayaqlarım qeyd etdiyimiz kimi. Yəni, seçkilərin, biz Konstitusiya Məhkəməsindən danışdıq ki, məsələn, Milli Məclisə 83 deputatın mandatı təsdiq olunarsa, onda Milli Məclisə seçkilər baş tutmuş hesab olunur. Və yaxud da ki, Azərbaycan Respublikasının prezidentin biz seçkilərdən danışarkən qeyd elədi ki, seçkilərdə iştirak edilən, belə deyək də, o seçicilərin yarıdan çoxsunun səsini toplamalı ki, o legitimliyi olsun. Yəni, legitimliyi qanunla göstərilmiş, belə deyək də, faiz göstəricisinin əldə olunması hesab olunur. Çox sağ olun, təşəkkür edirəm, diqqətinizə görə.